إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد أفضل أزوة أهل قرشتار هرب نزي وصلى الله سلام الله سلام يرام السلام عليكم ورحمة الله Deməli, inşallah bu günləri birinci qeyd edəcəyimiz mövzu şəriətin məqsədləri barəsində olacaq. Və bu məqsədlərdən birincisi ondan ibarətdir ki, fəsadı aradan qaldırmaq, fəsadı dəf etmək və bu da 5 şeylə mümkündür. Və Qur'an-ı Kerim də bu 5 zəruri məsələni bizə çatdırıb, ən gözəl yollarla, ən adil yollarla, ən güclü yollarla. O məsələlərdən birincisi din məsələsidir. Dini qormaq, dini mühafizəsi, həmçinin də dini dəyişənlərlə mübarizə, həmçinin də dinə yeniliklər, bidətlər gətirənlərlə mübarizə ki, din ayaq üstə qalsın, din qorunsun deyənəm. Birinci zəruri məsələlərdən nə idi birincisi? Din məsələsi. Necə ki, Allah Subhanə və Teala buyurur ki, müşriklər barəsində və qatiluhum həttə lə təkuna fitnətun və yəkuna əd-dinu lilləh. Allah Azza və Cəllə bu ki, fitnədir aradan qalxana qədər və din ancaq Allaha məxsus edilənə qədər onlarla vuruşun. Və həmsinin də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mənə əmr olundu ki, insanlarla döyüşüm, hətta onlar şəhadət kəlməsini deyənə qədər. Və həmsinin də dini dəyişənlər barəsində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim əgər dinini dəyişərsə, onu öldürün. Təbii ki, bunlar hamısı, yəni onları öldürmək, bu hökmlər qayıdır hakimən, rəhbərə, aydında bu hökmləri o verir və icraçı şəxslər bunu yerinə yetirirlər. Sıradan duran bir insana aid deyil. Yəni, heç kim deyə bilməz ki, yəni bu şəri hökmlə mən bunu indi tətbiq eləməliyəm, xeyr. Bunu yerinə yetirən hakim və həmsində və yaxud da rəhbərdir. Sonra isə ikinci zəruri məsələlərdən nəfs məsələsi. Qur'an-ı Kerim nəfsləri qorumaq barəsində, qorunması barəsində ən üstün, ən gözəl dəlillərlə gəlib. Ən adil dəlillərlə gəlib. Onlardan biri də qisas hökmüdür. Allah Subhanə və Teala qisası vacib edib. Çünki nəfslərdən o fəsadlar, şərlər uzaq olsun deyənə. Necə ki, Allah Azza və Cəllə buyurur ki, وَلَكُمْ فِي الْقِسَاسِ حَيَاتٌ يَا أُولِي الْأَلْبَابِ Ey ağıl sahibi, həqiqətən də qisasda sizin üçün bir həyat var. Qisas sizin üçün həyat deməkdir. Sonra isə Allah Subhanahu wa Taala digər ayədə buyurur ki: "Və men qutila məzlumən faqad ca'anna li waliyhi sultana." Deməli Allah Subhanahu wa Taala buyurur ki, haqsız yerə öldürülən məzlum bir şəxsin sahibinə bizdir ixtiyar vermişik. O da ixtiyar nədən ibarətdir? İstəsə ölənin tərəfi, ölənin qohum əqrabaları, maqtulun qohum əqrabaları istəsə qatildən qisas alar. İstəsə onu bağışlayar, istəsələr ondan qan bahası alarlar. Deməli, Allah həmdə olsun şəriət qisası qoyub niyə görə? Kimsə kimi qəsdən öldürərsə və təbii ki, yəni dəlillər, subutlar öz yerini taparsa, məhkəmənin hökmü ilə artıq qisas tətbiq olunur. Sonra üçüncü məsələ ağıl məsələsidir. Ağılların qorunması. Və Qur'an-ı Kerimdə yəni, ağılların qorunması üçün bizə bir çox dəlillər bəyan edib və ən adil qayda qanunlar ağılların qorunması məsələsində Qur'an-ı Kerimdədir. Necə ki, Allah Subhanahu wa Taala bu ki, Ey yuhəlləzina əmənu, ey iman gətirənlər, innəməl xamru vəl meysir vəl ənsa vəl əzləm ricusun min əməli şeytan. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, həqiqətən də şərab da
içki də, qumar da, bütlər də, faloxlar da şeytan əməlindən olan murdar bir şeydir. Fəştənibuhu, bundan çəkinin. Sonra isə Allah Subhanahu ve Taala buyurur ki, fəhəl əntum untəhun, siz bundan əlinizə çəkəcəksinizmi? Yəni, artıq siz görürsünüz ki, həqiqətən də şərabda o spirtli içkidə ziyanlar var, insanın ağlının başdan alınması var, insanın sərxoş duruma düşməsi var. Bunlar hamısı ağla zərər götürdüyünə görə və ağla ziyan toxundurduğuna görə Allah Subhanahu ve Taala Peyğəmbər sallallahu aleyhi ve sellem bunu bizə haram edib. Desə ki, Allah Resulü sallallahu aleyhi ve sellem ki, kullu muskirin haram. Hər bir sərxoş edici haramdır. Başqa bir hədisdə buyurur ki, mə əskara kəthiruhu fə qaliluhu haram. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, çoxu bir sərxoşluq verirsə, onun azı da haramdır. Ona görə də şəriət niyə görə bunları qadağan edib? Çünki bu insanın ağlını başdan alır. İnsanı məcnun halına gətirib çıxardır və şəriət də buyurur ki, ağlıların qorunması labiddir. Din məsələlər riayət edib. Və dördüncü məsələ isə nəsil, kök, irz, namus məsələsidir. Ki, şəriət bunları qorumağa bizə əmr edib. Buna da inşallah dəlillər görəcəksiniz. Nəslin, kökün qorunması barəsində şəriət hədlər qoyub. Məsələn, zinakar evli və kişinin qadının daşqalaq olunması və həmçinin də yəni zinakar evli kişi və qadının, yəni subay kişi və qadının şallaqlanması və bunları şəriət qoyub ki, insanlar bir-birinə qarışmasınlar və insanların nəsilləri, kökləri itməsin. Çünki zinayla nəsil, kök, əsil nəzabət qarışır. Ata qarışır. Şəriət bunları nəzərə alıb. Ona görə də bu qanunları qoyub ki, tətbiq olunsun. Və həmçinin də şəriət qoyub, boşanan qadınlar üçün müddət qoyub ki, yenə də kişilə yəni boşanan və yaxud da yəni əri onu boşayan və yaxud da əri ölən kişinin suyu ilə o birisi kişinin suyu bir-birinə qarışmasın deyənə şəriət bu hədləri qoyub. Bu qayda qanunları qoyub. Biz birinci zina barəsində danışdıq. Ucə Allah Subhanahu ve Taala bu zinanın çirkinliyi barədə və la taqrabu zina innehu kana fahişatan və sa'a sabila. Zinaya yaxınlaşma həqiqətən o çirkin, çox çirkin bir əməl və pis bir yoldur. Və zina edən subay oğlanla qız barəsində Allah Subhanahu ve Taala buyurur ki: "Əz-zaniyatu vəz-zanidi fəcridu kullə vahidin minhumə 100 cəldə." Subay kişi qadına zinakara 100 şallaq vurun. Və bu şəriətin tətbiqidir. Və bunda da Allah həmd olsun bir çox hikmətlər var. Onları bəzən qeyd edədik. Və həmçinin də boşananlar barəsində də Allah Subhanahu ve Taala müddət qoyub və mutəlləqatu yatarabbasna bi anfusihinna thalathata quru. Allah Subhanahu ve Taala bu boşanan qadınlara gəldikdə onlar 3 dəfə gözləməlidirlər. Yəni 3 dəfə hez görməlidirlər. Bundan təmizlənəndən sonra artıq ərə gedə bilərlər. Və bu nəsəblərin, köklərin qorunması üçündür. Və həmçinin Allah Subhanahu ve Taala əri ölmüş qadın barəsində buyurur ki: "Vəllezina yutawaffawna minkum və yəzəruna azvacan yatarabbasna bi anfusihinna 4 əşhurin və 10." Allah Subhanahu ve Taala buyurur ki, əri ölmüş qadınlar isə onların gözləmə müddəti 4 ay 10 gündür. Və bu da dedi ki, nəslin, kökün, əsl nəzabətin qorunması üçündür. Digər kişinin, o birisi kişinin suyunun bir-birinə qarışmaması üçündür. Və həmçinin Allah Subhanahu ve Taala hamilə qadının əri ölərsə, Allah Azze ve Celle buyurur ki, "Ulatil əhməl əcəluhun ən yada'na həmləhun." Allah Subhanahu ve Taala buyurur ki, əgər hamilə qadınların əri ölərsə, onların gözləmə müddəti uşağı doğana qədərdir. Əgər doğarsa, doğandan sonra artıq ondan sonradır, artıq rahat ərə gedə bilər. Və Allah həmd olsun bu şəriətin qoyduğu qayda qanunlardır. Kim ona əməl eləyərsə nicat tapar, xoşbəxt olar, sağlam olar və həqiqi səadətə qovuşanlardan olar.
Və sonrası dedi ki, bu məsələnin altında irz namus məsələsidir ki, şəriət də bu nəzərə alıb, ən gözəl yollarla, ən üstün, ən adil yollarla bunu bizə çatdırıb. Yəni, şəriət bizi qadağan eləyib, qardaşımızın irzinə toxunmaqdan, onun namusu, onun qeyrətinə toxunmaqdan bizi bu əməldən çəkindirib. Yəni, şəriət bizlərə buyurub ki, onlara əziyyət vermək olmaz. Aydınlə, hətta yəni, qayda qanunu, şəriətin qayda qanunu buyurur ki, əgər bir insan digərinə zinakar deyərsə, sübut olmadan, dəlil olmadan, onun yəni, hökmü 80 şallağın vurulmasıdır. Və sonra isə həmçinin də irz namus məsələlərindən qardaşın qeybətini eləməmək və onun irzinə toxunmamaq. Allah Subhanahu wa Taala bu ki, bir-birinizin qeybətini eləməyin. Əyuhibbu əhədukum ən yəkulə ləhmə əxiyyə meytən fəkərihtumuhu. Sizdən biriniz ölmüş qardaşının leşini yeməyi sevərmi? Həqiqətən də siz bundan iyrənirsiniz. Deməli, həmsinin də başqa ayət-i kərimədə Allah Subhanahu wa Taala buyurur ki, وَلَا تَلْمِزِ أَنْفُسَكُمْ وَلَا تَنَابَزُوا بِالْأَلْقَابِ. Allah Azza ve Celle buyurur ki, bir-birinizə deməli, tən eləməyin və bir-birinizi pis ləqəblərlə çağırmayın. Aydındır. Sonra isə Allah Subhanahu wa Taala buyurur ki, ayənin davamında بِئِسَ الْاِسْمُ الْفُسُوقَ بَعْدَ الْاِيمَانِ وَمَنْ لَمْ يَتُبْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ. İman gətirdikdən sonra fasiq adını qazanmaq necə də pisdir. Həqiqətən tövbə eləməyənlər nədir? Zalimlardır, özlərinə zülm edənlərdir. Və sonra isə şəriət həd qoyub iffətli, namuslu qadınları zinada ittiham eləyənlər üçün şəriət həd qoyub. Allah Subhanahu wa Taala, Allah Azza ve Celle buyurur ki, "Vellezina yarmunul muhsanat, thumma lam ya'tu bi arba'ati shuhada, fajliduhum 80 jalda, wa la taqbalu lahum shahadata abada, wa ulaika humul fasiqun." İsmətli qadınları deyir, zinada ittiham eləyən. Sonra deyir, 4 şahid gətirə bilməyən şəxslərə 80 çubuq vurun. Onların şəhadətini heç vaxt qəbul edəməyin. Çünki onlar əsl fasiqlərdir. Lakin Allah Azza ve Celle ayənin davamında buyurur ki, İllələzinə təbu min bə'də dəlikə və əsləhu. Amma deyir, tövbə edib özlərini islah edənlər isə nədir? Bunlar istisnadır. Deməli, yəni bir qadına zinada ittiham etmək, ona zinakar adı vermək ən çirkin əməllərdən biridir, hansı ki, o ismətli, namuslu bir qadındır. Və deməli, təbii ki, yəni zinakar, əgər bir qadın və kişi zina eləyərsə, təbii ki, onun sübutu lazımdır və sübut da bilirsiniz ki, yəni kamerayla və yaxud da telefonla və yaxud da müəyyən cihazlarla yəni öz sübutunu tapmır, illa ki, 4 nəfər onu öz gözünə görüb şahidi olana qədər. Şəriətin digər məqsədlərindən fəsadı aradan qaldırmaq üçün malların qorunması. Yəni, şəriət malların qorunması üçün ən adil, ən güclü yollarla gəlib və ona görə də şəriət qadağan eləyib oğurluğu, haqsız yerə malı qəsb eləməyi və oğurluq edənin əlinin kəsilməsini buyurub. Təbii ki, yəni, sübuta yetirilərsə, yəni, artıq hakim hökum verərsə ki, əli kəsilsin, artıq həmən insanın əli kəsilir. Təbii ki, onun əlinin kəsilməsi dəlillərlə, sübutlarla, faktlarla olmalıdır və həmçində əlinin kəsilməsi üçün bir şərt yox, bir neçə şərtin yerinə yetirilməsi vacibdir. Və həmçində dedik ki, şəriət qoyub oğulu, oğru, kişi və qadının əlinin kəsilməsi, necə ki, Allah Subhanahu wa Taala buyurur ki, deməli, والسارق والسارقة فاقطعوا أيديهما جزاء بما كسبا نكالا من الله. Oğru kişinin, oğru kişi və oğru qadına gəldikdə etdikləri əməllərə görə onların Allahın cəzası olaraq onların əlini kəsin. Və bunlar hamısı malların qorunması, malların mühafizə olunması üçündür və həmçinin fəsadın aradan qalxması üçün. Həmçinin şəriət qoyub dedi ki, mömin yəni, müsəlmanların, möminlərin malını mühafizə eləməyə çalışmalıdır və həmçinin də
onların malına, əmanətinə xəyanət etmək olmaz. Necə ki Allah Azze ve Celle buyurur ki, يَا اَيُّهَا الَّذِينَ آمَنُوا لَا تَأْكُلْ أَمْوَالَكُمْ بَيْنَكُمْ بِالْبَاطِلِ اِلَّا اَنْ تَكُونَ تِجَارَةً عَنْ تَرَادٍ مِنْكُمْ İman gətirənlər, qarşılıqlı, razılıqlı edilən alışveriş istisna olmaqla bir-birinizin mallarını nədir? Haqsızdasına, haqsız bəhanələrlə yemeyin. Sonra isə ikinci şəriətin ikinci məqsədlərindən biri faydanın əldə olunması. Və Quran-ı Kerim də faydaların əldə olunması üçün dedi ki, ən gözəl yollar qoyub, yenə də ən adil yollar qoyub və şəriət faydanın əldə olunması üçün, mənfəətin əldə olunması üçün, insanlar üçün yəni mübah, halal olan çoxlu qapılar açıb, alış-veriş olsun, ticarət olsun, yəni ev kiralamaq olsun və s. belə, hansı ki, bunların hamısında müsəlman cəmiyyətə, müsəlman topluma fayda deyir. Həm sən özün faydalanırsan, həm də digərlərinə fayda verirsən. Necə ki, yəni insanların fayda əldə etməsi üçün Allah Subhanahu wa Taala bilir ki, cümə sonrasında buyurur ki, "Fe iza qudiyatis salatu fentashiru fil ardı ve bitagu min fadlillah." Artıq yəni namazı qılandan sonra, cümə namazını qılandan sonra, onu əda edəndən sonra yer üzərinə səpələnin və Allahın lütfündən diləyin. Və sonra üçüncü məqsədlərdən yəni insanın gözəl əxlaqlı olması və həmçində Quran və sünnə əxlaqının əxlaqlanması. Necə ki, bu barədə bilirsiniz ki, Ayşə anamızdan soruşulanda ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əxlaqı nə idi? O deyərdi ki, kənə xuluquhu əl-Quran, onun əxlaqı Quran idi. Yəni Allah Rəsulü sallallahu əleyhi və səlləm öz üzərinə Quranın əxlaqını gəzdirərdi. Əmirlər olsun, qadağalar olsun, hamısını özündə daşıyardı. Və həmçində Quran hansı əxlaqa yönəldib, o əxlaqla hərəkət eləyərdi. Və müsəlmanla yaraşan budur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizlər üçün ən böyük nümunədir. Allah subhanahu wa ta'ala onu tərif edəndə deyir ki, وَاِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Həqiqətən sən böyük, əzəmətli əxlaq üzərindəsən. Sonra isə, əziz qardaşlar, növbəti məsələlərdən biri, deməli, batilin qəbul olunması, insanlar necə buna qəbul edirlər, haqqı qoyaraq və həmçində bəzi insanlar batil necə don geyindirirlər, haqq donu geyindirirlər. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, وَقَالَ الَّذِينَ لَا يَعْلَمُونَ لَوْلَا يُكَلِّمُونَ اللّٰهُ اَوْ تَأْتِينَ آيَةً Allah Subhanahu wa Taala buyurur ki, onlar dedilər ki, nə olardı ki, Allah deyir, bizimlə danışardı və bizə də deyir, ayə gələrdi. Allah Azze ve Celle onlar barəsində buyurur ki, كَذَلِكَ قَالَ الَّذِينَ مِنْ قَبْلِهِمْ مِثْلَ قَوْلِهِمْ تَشَابَهَتْ قُلُوبُهُمْ Allah Azze ve Celle buyurur ki, onlardan əvvəl gələnlər, yəni Yahudi və xaspərəslər də buna bənzər söz demişdilər və onların qəlbləri bir-birinə bənziyir. قَدْ بَيَّنَّ الْآيَاتِ لِقَوْمٍ يُوقِنُونَ Biz deyir, tam yəqinliklə iman gətirənlərə ayələrimizi açıq-aşkar göstərmişik. Həmsə Allah Azze ve Celle başqa ayda buyurur ki, اَتَوَاسَوْ بِهِ بَلْهُمْ قَوْمٌ تَاغُونَ Allah Subhanahu wa Taala keçmiş ümmətlər barəsində, o iman gətirməyənlər barəsində buyurur ki, görəsən, onlar bu sözləri bir-birlərinə vəsiyyət ediblər, hansı ki, onlar eyni şey deyirlər, yəni Peyğəmbərə şair, dəli, sehirbaz deyirlər. Sonra isə Allah Azze ve Celle bu ki, xeyr, onlar həqiqətən azğın qövmdürlər. Deməli, biz iki ayət barəsində danışdıq. Zəriyyət surəsi 53-cü ayə, Bəqara surəsi 118-ci ayə. Ya burada iman gətirməyən insanlar eyni sözü deyirlər. Hamısı eyni şey deyir ki, əgər deyir, yəni onlara bir peyğəmbər gələndə, ona qəbul etmək istəməyəndə deyirlər ki, qoyur Allah bizlə danışsın. Və yaxud da qoy bizə bir xüsusi bir ayə nazil olsun. Hansı ki, onlardan əvvəlkilər bunu deyirdilər. Aydındır. Və beləliklə onlar yəni istəyirlər ki, öz batillərinə bir don geyindirsinlər. Ona görə də bəzi insanlar görürsən ki, öz batillərini digər insanların içərisində necə daxil edirlər? Onun bir çox səbəbləri var. Birinci səbəb ondan ibarətdir ki, İnsanlara batılı çatdırmaq istəyən bir şəxs
bir insan həmən bu batil sözün sahibi deməli digər insanlara üstü örtülü sözlərlə gəlir. Hansı ki, söz batildir, şəriətə zidd sözdür və həmçində o sözü bəziyir və yəni o cümlənin içərisində olan mənaları başlayır şişdirməyə və həmçinin də batili insanların içərisində daxil eləmək üçün başlayır gözəl danışıq tərzində danışmağa, fəsahətli, bəlağətli danışmağa, desinlər ki, nə gözəl danışandı və həmçinin də deyir ki, gözəl sözlərlə insanların arasında belə daxil olur və istər-istəməz də ağıllar, zəif ağıllar, istər-istəməz bu sözləri qəbul eləməyə başlayır. Və bu sözlər onun gözündə gözəl görməyə başlayır. Aydındır. Və bu insan da başlayır, hansı ki o sözü ona çatdıran yoxdur, başlayır onun sözlərini qəbul eləməyə. Hansı ki o insanın sözləri ancaq batilin ibarətdir. Sadəcə olaraq o batili bəzəyib. Yəni, bəlağətlə deyək, gözəl danışıq tərzlə deyək və yaxud da təmtaraqlı, şişirdilmiş formada danışıq deyək, bu formada batılı bəzədib və qabağındakı da istərsəməz bu batılı qəbul edir. Və başlayır o batılı etiqad etməyə və həmçində onu ona təqlid eləməyə. Və bunun misalı ona bənzəyir ki, saxta bir malı oxşayır. Hansı ki, içindən və həqiqətindən xəbəri olmayan həmən mal xəbəri olmayan bir insanın qabağına gözəl görünür. Və həmən o malı satan insan da hansı ki onun içi çirkəb olan bir malı satan insan bu malı onu gözəlləşdirir və onu sevdirir. Həmən o malı almaq istəyəndə o malı ondan alır. Hansı ki onun içərisində onun xəbəri yoxdur. Və bu da batil əhlinin əlamətlərindəndir ki onlar bəzillər zahiri açığı aşkarı amma batinləri, içərləri sənədə fəsaddır, şərdir, fitnədir və həmçində dindən, şəriyyətdən heç bir əsar aləmət yoxdur. Bu da batil əhlinin yollarındandır, mövqeylərindəndir. Necə ki, biz bunu indi də görürük. Onlar danışanda çoxsu yəni, bəlağət əhli və həmçinində danışıqlarına don geyindirənlər və həmçinində əksəriyyəti, yəni emosiyalı çıxışlar edənlər, hansı ki, bu müsəlmanlara toxunur bu çıxışlar. Və belə onlar yəni öz batillərini beləcə müsəlmanların içərisində daxil edirlər. Və sıravi və elmdən zəif olan insana da bu gözəl görünür. Çünki o bəzib bunu onun üçün. Və başlayır o batilə tabi olmağa və ona təqlid eləməyə, ona tabi olmağa. Ona qədər müsəlman məsələlər diqqətli olmalı. Hər gözəl görünən şeyə, hər yaxşı danışan insana aldanmalı deyil. Hər yəni, emosiyalı danışana qulaq asmalı deyil, aydındır. Həmçinin baxmalı dinini kimdən götürür. Çünki bugün yəni, müasir bidət tayfaların əksəriyyəti emosiyayla çıxış edən görərsən və həmçinin də yəni, bəzən görürsən ki, müsəlmanları yəni, sanki onlara toxunacaq mövzular danışırlar. Aydındır, bu onların əlamətlərindəndir. Ona görə müsəlman dininə baxmalı, kimdən götürür. Və biz hər dəfə həmişə deyirik ki, dini yəni YouTube-da hər qarşına çıxandan yox, Facebook-da hər qarşına çıxandan yox. Əksinə dini onun əhlindən və həmçində onu düzgün və dürüst təbliğ edənlərdən öyrənmək lazımdır. Və çox təəssüflər olsun ki, bugün ən azınacaqlı məsələlərdən biri odur ki, yəni qardaşlar görürsən ki, statuslarında yəni, nə gəldi paylaşırlar və buna fikir vermədən, baxmadan. Kimi gəldi paylaşırlar və həmçinin də bəzən elə statuslar paylaşırlar ki, arxasında ənaşidlər olur və yaxud da arxasında yəni, üzüm-üzüm olur. Hansı ki, şəriət bunu bizdən tələb eləməyib, bunu bizə əmr eləməyib. Çünki müsəlman məsələlər diqqətli olmalıdır. Xüsusən də indiki zamanda və xüsusən də bəzi qardaşlar görürsən ki, yəni, sayt işlədən qardaşlar olsun və yaxud da yəni hər hansı bir kanal işlədən qardaşlar olsun bəzən belə xətalara düşürlər. Ona görə həmin insanları başa salmaq lazımdır ki elm tələbəsinin salamat mənhəcində doğru dürüst olan elm tələbəsinin yəni dərsin arxasına ənaşid yerləşdirmək olmaz. Əmsində üzüm-üzümə yerləşdirmək olmaz. Aydındır. Bu təsir bundan olmur.
Aydındır. Bu əksinə sən bundan insanların arasında sanki batılı yaymış olarsan. Çünki şəriət bizi bundan çəkindirib. Üzüm üzüm olsun, naşı da olsun. Təsir Allah'ın və Rasulunun kəlamındandır. Elhamdülillah. Yəni qəlbə salan Allahdır. Yəni sən nə qədər istəsən ki, özümüzü ben onun qəlbinə salsan, o sənə aid deyil. Birincisi bu qadağan olub, ikincisi də ki, yəni sənin üzərinə düşən yəni düzgün vəsilələrdən tutmaqdır. Aydındır. İkinci məsələ isə insanların arasına yəni ikinci məsələlərdən biri isə insanlara batili çatdıran şəxslər, haqqı gözdən salmaq istəyən insanlar haqq əhlinə müxtəlif ləqəblər qoyurlar. Hansı ki, o elə bir ləqəblər seçirlər ki, ən mındar, ən sirkin, ən ikrah hissi duyulacaq ləqəblərdir. Və belə bu batil əhli haqq əhlini gözdən salmaq üçün ən sirkin, ən mındar adlarla insanların arasına girirlər. Çünki istər istəməz, yəni hər bir insan bu adla o cəmiyyətin arasına girsə, istər istəməz o insanların qəlbində həmən o insanlara qarşı kin, nifrət, buğz hissi oyanmağa başlayacaq. Bu da təbii ki, onların əl atdığı vasitələrdən biridir. Dedi ki, onlar sünnəhli, kəlam əhli, sünnəhli, həşəviyyə, mücəssim, müşəbbih adlandırırlar. Həmçinin də rafizlər sünnəhli, navasibələr adlandırırlar. Təbii ki, əhl-i sünnə hamısının içərisində ən ədalətli və həmçinin ən elimli və insanlara qarşı ən rəfiqli olan bir tayfadır. Və bunların hamısından uzaqdır sələfi salih əhl-i sünnə. Və həmçinin də insanlara, yəni batilə, yəni insanların içərisinə batili salan tayfaların əlamətlərindən isə onlar deyirlər ki, həqiqətən də Quran və sünnənin dəlilləri ləfzi dəlillərdir və bu insana nə elm verir, nə də yəqinlik verir və onlar deyirlər ki, elm ancaq məntiqi qaydalarla əldə olunur, ağlı qaydalarla əldə olunur. Və belə insanları haqq yoldan uzaqlaşdırırlar və batilə belə don geyindirirlər. Və həmçinin onların bəziləri deyirlər ki, onlar deyirlər ki, əgər ağıl o dəlili, nəqli qəbul etməzsə, o zaman ağıl dəlildən önə çəkilir. Və bu da onların təvil əhlinin xüsusiyyətlərindəndir. Allah Subhanahu wa Taala bizi sünn üzərində, haqq üzərində sabit eləsin. Allah Azze ve Celle bizi öz ağlımıza uymaqdan və həmçinin də öz havamıza tabi olmadan bizləri uzaq etsin. Allah Subhanahu wa Taala bizi sünn üzərində yaşı və bunun üzərində ölənlərdən eləsin. Allah Subhanahu wa Taala bizi ölənə qədər sabit etsin. Subhanakallahumma hamdik, eşhedü en la ilaha illa ent, estağfiruke ve etûbü.